Axşamınız xeyirli olsun, hörmətli Baku TV-nin izləyiciləri. Saat 20 olan xəbərləri təqdim edirik. Aparcınız mənəm Ceyhun Səfərov, anonslarımız var, nəzər yetirək. Azərbaycan və Ermənistan sülhə heç vaxt olmadığı qədər yaxındır. Prezidentin köməkçisi Hikmət Hacıyev kimlərin bu prosesə mani olduğunu dedi. Nə qədər canfəşanlıq etsə də, Salavyovun erməni sevgisi bu dəfə baş tutmadı. İravan Rusiya kanallarına niyə qadağa qoydu? Krakos terrorunda ölənlərin sayı artdı. Məsuliyyəti üzərinə götürən IŞİD gücü yetərli olsaydı, daha nələr eləyəcəkdi? Priusların bəxti gətirdi. Çoxunun narazılıq elədiyi bu avtomobillər hansı şərtlərlə taksi fəaliyyəti göstərəcək? Sərnişin daşınmada narıncı rəng peydə oldu. Bakıda xəttə yeni elektrikli sərnişin avtobusları buraxıldı. İndi isə daha ətraflı. Vaxtilə Ermənistan liderlərinin özlərinin dedikləri təsdiqini tapır. Parlament spikeri Alen Simonyan dolayısıyla etiraf etmişdi ki, fransızlardan dost olmaz. Erməni hakimiyyəti hamını dediklərinin yalan olmasına inandırmağa çalışsa da əksini danışırlar. Amma fakt odur ki, fransızca dostluq heç də qarşı tərəfə sülh arzulamır. Deyir, utanmasan oynamağa nə var ki? Fransadan Bakıda saxlanılan separatçıları azad etmək üçün Azərbaycana təzyiq göstərməsini xahiş edən Samvel Şahramanyan görəsən bu üzü hardan tapır? Bəli, söhbət Fransanın Le Figaro nəşrinin Qarabağdan qaçan separatçıların sonuncu qeydirmə başçısı Samvel Şahramanyanla müsahibəsindən gedir. Provokativ sualların fonunda ağzına çullu dovşan sığışmayan Samvelin cavabları isə qondarma rejimdən betər qondarma cavablardır. Məsələn, heç bir gün belə çəkməyən antiterror tədbirləri nəticəsində dabanlarına tüpürüb, torpaqlarımızdan qaçmaqlarını indi elə qələmə verirlər ki, güya təslim olmaqla dinc əhalini xilas ediblər. Yəqin ki, bu qədər cəfəng fikirləri uzun müddətdir bir arada görməmişdik. Şahramanyanın yopları bir qırağa, təxribatçı suallarla separatizm kartını Bakıya qarşı təzyiq aləti kimi istifadə edən rəsmi Parisin erməni şüvənliyi artıq bıçağı sümüyə diriyib. Gör harasıdır ki, beynəlxalq aləmə qoşa atılanlar bu məsələdə cüt düşmədilər. Nikol Paşinyan həmin müsahibəyə reaksiya verərək qondarma rejimin keçmiş başçısını ifşa etdi və Ermənistanın milli təhlükəsizliyinə zid hərəkətləri qınadı. Yəni, Fransa Qarabağ kartından istifadə etməklə məkirli planlarını qurur, amma belə görünür ki, rəsmi İrəvandan xəbərsiz. Görəsən, Parisin sözü ilə oturub duran İrəvan başa düşür ki, dost münasibəti belə olmur. Dost, regionda təhlükəsizliyə maniyyə yox, sülh prosesinin irəliləməsinə çalışmalıdır. Necə ki, bir zamanlar elə Ermənistan parlamentinin spikeri Alen Simonyan özü də Fransanın dostluğunun səmimiyyətini şübhə altına almışdı. 2 il bundan əvvəl Macron Fransada fəaliyyət göstərən erməni diaspora ilə görüşmüşdü, daha dəqiq desək, Daşnak Tutsunun nümayəndəsi ilə. Və bildiyiniz kimi, Daşnak Tutsunla və Nikol Paşinyan hökuməti arasında böyük fikir ayrılığı var. Faktiki olaraq Macron erməni diasporanın radikal elementləri ilə görüş keçirmişdi. Və daha sonra hətta Nikol Paşinyan hökuməti o həmin nümayəndənin Ermənistana gəlməsini qadağan etmişdi. Mən çox güman ki, bu Le Figaro qəzetinin də bu müsahibəsini təşkil edən erməni diasporanın radikal elementləridir. Onlar Paşinyana qarşıdırlar, onlar çalışırlar bu dırnaqarası Dağlı Qarabağ mövzusunu gündəmdə saxlamaq. Fransa mediasında Azərbaycan əleyhinə materialların dərc edilməsi bir növ həm də Emmanuel Macronun Fransadakı erməni diasporunun gözündə özünü təmizə çıxarmaq cəhdləridir. O, Qarabağ məsələsində rəsmi Bakıya uduzduğunu qəbul etmək istəmir. Çünki beynəlxalq siyasət Xurşudbanı Natavanın heykəli deyil ki, o üzdən bu üzə daşıyasan. Məkirli planlarını Avropadan Cənubi Qafqaza tətbiq edə bilməyən Macron güya erməni separatizmini diriltməyə cəhd edərək belə avanturist işlərlə beynəlxalq aləmi məşğul edir. Son 3 il yarımda əgər Macronun verdiyi bəyanatları, atdığı addımları görsək, diqqət etsək, görəcək ki, bu ardıcıl xarakter daşıyıb Azərbaycanın əleyhinə olubdur. Xüsusilə sülhün əleyhinə olubdur və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasının əleyhinə olubdur. Bu ardıcıllıq heç şübhəsiz ki, Emmanuel Macronun erməni sevgisindən izah olunan məsələ deyil. Bu ardıcıllıq, bu qətiyyət Fransanın neokolonizm siyasətindən bağlıdır. Emmanuel Macron
Fransa'da uğursuz lider kimi kabul olunur ve Fransa'nın elde ettiği tarihi, coğrafi mövqelerini bir-bir təhlil ederek geri çekilmesi, Şimali Afrika'dan geri çekilmesi, Yaxın Şərqdən geri çekilmesi, bir yerde Türkiye'ye, bir yerde Rusya'ya, Qafqazda ise Azerbaycan'a uduzması Macron'u daha da agresivleştirir. Ona göre de Fransa Prezidenti hesab edir ki, her hansı bir uğur elde etmekle bu uğursuzluk sindromuna, uğursuzluk silsiləsinə son qoya bilər. İndi gözlər aprelin 5-də baş tutacaq üçlü görüşə fokuslanıb. Ermənistanın Cənubi Qafqazda gələcək dincliyi və əminamanlığı Şər İttifaqının görüşündən necə çıxacağı ilə bilinəcək. Prezidentin köməkçisi Hikmət Hacıyev Ermənistanla aparılan danışıqların detalları barədə Çin mətbuatına açıqlama verib. Onun sözlərinə görə iki ölkə arasında sülhün təminatı Vaşinqtonda, Brüsseldə, Parisdə deyil. Elə bu regionda müzakirə edilib yoluna qoyulmalıdır. Buna tez bir zamanda da nail olmaq mümkündür, əgər prosesə maneçlik edənlər olmazsa. Azərbaycan və Ermənistan sülhə heç vaxt olmadığı qədər yaxındır, lakin təəssüf ki, buna mane olurlar. Bunu Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev Çinin Phoenix telekanalına müsahibəsində deyib. Onun sözlərinə görə bu səviyyəyə çatana qədər Azərbaycan BMT nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq özünü müdafiə hüququndan istifadə edib və ərazi bütövlüyünü, suverenliyini bərpa etməli olub. Azərbaycan həqiqətən də bunu eləməyə məcbur idi. Çünki biz ikili standartlar, xarici hərbi təcavüz və hərbi işğal siyasətinə bəraət qazandırma, separatizmin təşviqi ilə də üzləşmişdik. Bu, hər bir ölkə kimi Azərbaycan üçün də qəbul edilməz idi. Biz sülhü və təhlükəsizliyi təmin eləmişik. İndi Ermənistan və Azərbaycan sülhə heç vaxt olmadığı qədər yaxındılar. Son 6 ay Ermənistan-Azərbaycan sərhədində iki ölkə tarixində ən sakit dövrlərdən biri olub. Biz sülh sazişi ilə bağlı irəliləyiş əldə edirik. Azərbaycanın yanaşması ondan ibarətdir ki, sülh Azərbaycanla Ermənistan arasındadır. Çünki bu region bizə məxsusdur. Vaşinqtonda, Brüsseldə, Parisdə yox, iki ölkə arasında Cənubi Qafqaz regionunda sülh təmin edilməlidir. Hikmət Hacıyevin fikrincə Bakı və İrəvan qarşı durma səhifəsini çevirib irəli getməli, həmçinin sülh sazişinə görə məsuliyyəti artırmalıdır. Ola bilsin ki, bu uzun proses olacaq, deyə prezidentin köməkçisi əlavə edib. Azərbaycanla Ermənistan parlament sədrlərinin timsalında danışıqların yeni formatı yarana bilər. Ermənistanın Ali Qanununda, həmçinin digər qanunvericilik aktlarında kifayət qədər ciddi problemlər var. Buna görə də iki tərəfli görüşlər həmin prosesi dəyişməklə sülhə, sülhün əldə olunmasına dəstək vermiş olar. Azərbaycanla Ermənistan arasında yeni format başlayır. Sülh prosesinin sürətlənməsi istiqamətində tərəflər arasında müxtəlif formatda görüşlər keçirilir. Hər iki ölkənin dövlət rəsmlərinin görüşlərinə yeni format əlavə edilir. Belə ki, artıq Azərbaycanla Ermənistanın parlament sədrləri mühüm məsələlərlə bağlı bir araya gəlir. Parlament diplomatiyasının başlanması, xüsusən bu görüşlərin Ermənistan konstitusiyasına dəyişikliklə bağlı müzakirələrin getdiyi ərəfədə baş verməsi şübhəsiz ki, əlamətdar hadisədir. Ermənistanın Ali Qanununda, həmçinin digər qanunvericilik aktlarında kifayət qədər ciddi problemlər var. Parlament diplomatiyasında isə əsas iki səbəb özünü göstərir. Birincisi, Ermənistanın konstitusiyası və digər qanunverici aktlarındakı sülh prosesinə mane olacaq maddələrin dəyişdirilməsidir. Bunun üçün parlamentlər arası əməkdaşlığa ciddi ehtiyac var. Düzdür, bu məsələ dövlət rəsmləri arasında müxtəlif formatlarda baş tutan görüşlərdə müzakirə edilir. Ancaq məsələnin parlament səviyyəsində qaldırılması problemin daha dərinliyinə enməyə kömək edəcək. Bu isə problemin daha tez və əhatəli həllinə kömək edəcək. İkincisi isə xalqlar arasında etimad mühitinin qurulmasının vacibliyidir. Prosesin ən önəmli mərhələsi isə parlamentarilər arasında baş tutacaq əməkdaşlıq olacaq. Hazırda Qərbi Azərbaycanla bağlı məsələ də Ermənistanla aparılan danışıqlarda bizim üçün əsasdır. Son zamanlar həm də Qərbi Azərbaycan icmasının fəaliyyəti də yeni mərhələyə keçir. İcmanın fəaliyyətində yaxından iştirak edən, Qərbi Azərbaycanla bağlı məsələlərdə kifayət qədər məlumatlı olan xeyli sayda millət vəkilimiz var. Bu isə məsələnin üzərinə ümumi yox, birbaşa, yəni rayonlar üzərindən getməyə kömək olacaq. Azərbaycan parlament diplomatiyasında böyük uğurlar qazanıb. Milli Məclisin xarici əlaqələrdə, həmçinin Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında, ikitərəfli əlaqələrin qurulmasında mühüm xidmətləri olub.
Parlamentin hazırki sədri Sahibə Qafarova da spiker olmamışdan əvvəl də Aşbarakı nümayəndə heyətinin üzvü kimi aktiv fəaliyyəti ilə seçilib. İndi onun Ermənistanlı həmkarı Alin Simonyanla görüşləri, artan qarşılıqlı təmaslar, parlamentlər arası əməkdaşlıq mütləq ki öz bəhrəsini verəcək. Yeni görüşlərin planlaşdırılması və verilən müsbət mesajlar müsbət ümidlər formalaşdırır. Alen Simonyan Azərbaycan kəndlərindən danışıb, Ermənistan parlamentinin sədri Azərbaycana məxsus ərazilərin geri qaytarılacağını deyib. O, söhbətin hansı kəndlərdən getdiyini xəritədə göstərib. Ermənistan-Azərbaycan sərhədində Ermənistana məxsus olan hər bir şey bizdə qalacaq. Bizim olmayan isə Azərbaycana qaytarılacaq. Bunu Ermənistan parlamentinin spikeri Alen Simonyan ölkənin ictimai televiziyasına müsahibəsində deyib. O, çıxışında Qazax rayonu istiqamətini əhatə edən delimitasiya və demarkasiya xəritəsini nümayiş etdirib. Sənəddə yaşıl rənglə erməni kəndləri, qırmızı rənglə Azərbaycana məxsus kəndlər qeyd olunub. Sarı xətlə isə iki ölkənin sərhədi göstərilib. Bununla da Simonyan təsdiq edib ki, son həftələrdə adı çəkilən 4 kənd Azərbaycan ərazisində yerləşir. Spiker Ermənistan mətbuatında yayılan xəbərlərə də münasibət bildirib. Son zamanlar mediada elə məlumatlar yayılıb ki, güya hakimiyyət bizə aid olan bəzi kəndləri də Azərbaycana verəcək. Belə bir şey yoxdur. Bu tipli xəbərlər məqsədli şəkildə Ermənistanda hansısa daxili siyasi prosesləri başlatmaq üçün təxribat məqsədi ilə edilir deyə spiker çıxışında qeyd edib. 102-ci hərbi bazanın mövcudluğu Ermənistanın suverenliyinin yeganə və real təminatıdır. Rusiya Xarici İşlər Nazirliyindən belə bir sərt bəyanat səsləndirilib. Kreml bununla bir daha İrəvana xəbərdarlıq edib ki, Avropa və Amerika Birləşmiş Ştatları Ermənistan üçün aldadıcı qoruyucu funksiya daşıyır. Buna meyilliyin artması isə Ermənistana heç də yaxşı bir şey vəd etmir. Avropa İttifaqı və Şimali Atlantika Alyansını Ermənistan vətəndaşlarının real ehtiyacları maraqlandırmır. Respublikaya sırf qərbin idarəsini icra etmək rolu verilir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyindən NATO-nun keçmiş baş katibi Andres Foqrasmusun rəhbərliyi etdiyi Ermənistanın dostları şəbəkəsinin Avropa İttifaqı ilə İrəvan arasında münasibətlərinin dərinləşdirilməsinə dair hesabatını şərh edərkən bildiriblər. Həmçinin qeyd ediblər ki, rəsmi İrəvanın qərbə üz tutmasının əsas səbəbi Cənubi Qafqazı öz ehtiyaclarına uyğun yenidən formatlaşdırmaq cəhdidir. Nazirlikdən verilən açıqlamada 102-ci hərbi bazanın və Rusiya sərhədçilərinin Ermənistan ərazisindəki mövcudluğu məsələsinə də toxunulub və bildirilib ki, 102-ci hərbi bazanın varlığı Ermənistanın suverenliyinin yeganə real təminatıdır. Stat, onların ərazidən çıxarılması təhlükəli demagogiyadır. Bizi bugün mövcud təhlükəsizlik sisteminə yenidən baxmağa məcbur edən Qərb bunun müqabilində konkret heç nə təklif etmir. Statın sonu. Rusiya ilə Ermənistan arasında uçurum hər keçən gün daha da böyüyür. İrəvan ölkənin daxili işlərinə qarışdığını əsas gətirərək, rus kanallarının ölkədə yayımlanmasını əngəlləməyə çalışır. Maraqlıdır ki, bu dəfə həmişə erməni-fərəst mövqeyi ilə seçilən Vladimir Solovyovun proqramlarının nümayişinə də qadağa tətbiq edilib. Ermənistan, Rusiyanın RTR Planeta telekanalında ictimai multiplexdə yayımlanan Vladimir Solovyovla axşam və Vladimir Solovyovla bazar axşamı müəllif proqramlarının ölkədə yayımını qadağan eləyib. Bu barədə ölkənin televiziya və radio komissiyası məlumat yayıb. Qərarın qəbul edilməsinə səbəb kimi adı çəkilən qurum tərəfindən son vaxtlar qeydə alınan daimi pozuntular göstərilir. Məlumat üçün bildirək ki, bundan əvvəldə Ermənistanın televiziya və radio komissiyası Rusiya televiziya kanallarının respublika ərazisində yayımı haqqında sazişin müddəalarının pozulması faktını aşkarladıqlarını açıqlayıb. Məsələyə münasibət bildirən Başnazir Nikol Paşinyan canlı yayımda vətəndaşların suallarını cavablandırarkən deyib ki, Rusiya telekanalları ölkənin daxili işlərinə qarışır. Başnazir çıxışının sonunda qarşı tərəfi məsləhətləşmələrə dəvət eləyib. Qarabağ döyüşlərinin aktiv iştirakçılarından olmuş hərbi cani polkovnik Valodya Avitsyan həbs oluna bilər. Ermənistanın hüquq mühafizə orqanlarının əməkdaşları ehtiyatda olan hərbiçinin evində axtarışlar aparıblar.
Avetisyan axtarış zamanı yaşanan hadiseleri telefonla çekerek öz Facebook sayfasında paylaşıb. O bunu siyasi təqiblə əlaqələndirib. Əməliyyatçılar telefonlarımızı və kompüterlərimizi götürdülər deyən keçmiş döyüşçü baş verənlərə görə Ermənistanın başnaziri Nikol Paşinyanı günahlandırıb. Əlavə edib ki, Nikol Paşinyan öz ölkəsini qorumaq istəyən bütün vətənpərvərləri təqib edir. Moskvada Krokus City Hall'da baş veren terror hadisəsində yaralananların və ölənlərin sayında artım var. Bu barədə jurnalistlərə Rusiyanın Səhiyyə Naziri Mikhail Murashko açıqlama verib. Bildirib ki, hadisədə yaralananların sayı 382-yə, ölənlərin sayı isə 144-ə çatıb. Təəssüf ki, güllə yaraları alan və vəziyyəti son dərəcə ağır olan daha bir nəfər xəstəxanada dünyasını dəyişib. Ailəsinə və yaxınlarına başsağlığı verirəm, deyə o açıqlamasında qeyd edib. Xatırladaq ki, Rusiyanın Moskva vilayətindəki Krokus City Hall'da terror aktı martın 22-sində baş verib. Prezident Vladimir Putin sifarişçilərin və icraçıların tapılaraq cəzalandırılacağını bildirib. IŞİD isə terror hadisəsi ilə bağlı məsuliyyəti öz üzərinə götürüb. Bu terror hadisəsi ətrafında müzakirələr də səngimir davam edir. Vahid məxrəcə gəlinməyən açıqlamaların tirajlanması hər gün müşahidə olunur, hələ ki iki versiya gündəmdədir. Rusiya üçün təqsirləndirilən tərəf əlbəttə ki, Ukraynadır. Ukraynanı müdafiə edən Amerika Birləşmiş Ştatları üçün isə günahkar IŞİD-dir. IŞİD-dən isə bu arada dəhşətli bir açıqlama gəlib, gücləri yetərli olsaydı, daha nələr edəcəkdilər, izləyək. Rusiya tarixinə 20 ilin ən dəhşətli terroru kimi adını yazdıran Krokus City Hall teraktının hansı qüvvələr tərəfindən həyata keçirildiyi hələ də rəsmi olaraq bəlli deyil. Versiyalar fərqlidir. Rusiya tərəfi bu hadisələrə görə dolayı yolla Ukraynanı təqsirkar bilsə də, Amerika Birləşmiş Ştatları sözü gedən hücumda IŞİD terror təşkilatının adını hallandırır. Elə sözü gedən silahlı qruplaşma özü də hadisəni biz törətdik deyə dünyaya car çəkir. Bundan başqa İraqın rəsmi qəzeti olan Anna Abada yeni buraxılışında xüsusi yeri IŞİD-in etirafına ayırıb. Məlumatda bildirilib ki, terror təşkilatının üzvləri tərəfindən Krokus City Hall-dakı hadisə iki hissəli planlaşdırılıb. Adı açıqlanmayan, amma IŞİD-lə əlaqəsi olan şəxsin etirafını təqdim edirik. Biz bu terroru iki hissəli planlaşdırdıq. Birinci hissə uğurla yekunlaşdı. Bina yandırıldı. İnsanlar qətlə yetirildi. İkinci hissədə biz Rusiya hüquq mühafizə orqanlarının əməkdaşlarını öldürməliydik. Amma əfsus ki, nə isə yolunda getmədi. Silahlarımız və gücümüz yetərsiz oldu. Ona görə də teraktdan sonra ərazidən uzaqlaşmalı olduq. Xatırladaq ki, Krokus City Hall'da terror aktı martın 22-sində baş verib. Moskvada Krokus City Hall'da terror törətməkdə ittiham olunan şəxslərin hücumdan əvvəl psixotrop maddələrdən istifadə etdiyi məlum olub. Rusiya mediasının yaydığı məlumata görə hüquq mühafizə orqanlarının əməkdaşları sözü gedən şəxslərdən nümunələr götürüblər. Təhlillər sübut edib ki, terrorda iştirakı ehtimal edilən şəxslərin qanında aqressivliyin artması və qorxu, özünü qoruma instiktini məhv edən narkotik maddələr olub. Buraxılışımız davam edir. Bundan öncəki buraxılışlarımızda da xəbər verdiyimiz kimi Milli Məclisin plenar iclası artıq öz işinə başlayıb. Deputat Siyavuş Novruzov diqqəti Moskvadakı hadisənin timsalında terrorun maliyyələşdirilməsinə çəkib. O qeyd edib ki, ölkəmizdə mənbəyi məlum olmayan vəsait alanlara qarşı daha sərt tədbirlərə ehtiyac var, çünki heç kim heç kəsə havadan pul vermir. Rusiyada baş verən hadisədən sonra elə bil ki, həm xaricdə oturan o bloger, həm Azərbaycanda sapı özümüzdən olan baltalar, siyasi partiya rəhbərləri var bəziləri və qeyri-hökumət təşkilatının nümayəndələri bu məsələlərdə elə bil ki, cəhdlə çalışırlar ki, kaş Azərbaycanda olardı. Yəni, vətəndaşı bunlar düşünmürlər, bunlar öz maraqlarını düşünürlər.
Bunlar Azərbaycan xalqını düşünmürlər. Bunlar özlərinin iğrenç hislərini düşünürlər ki, Azərbaycanda tətbiq olsun. Lakin Azərbaycan dövləti güclü dövlətdir və bunun qarşısını almalıdır. Terrorun əsas mənbəyi maliyyədir, çirkli pullardır, qeyri-qanuni yollarla əldə olunan pullardır. Və terrorun maliyyələşməsi ilə bağlı bizim qanunvericilikdə ciddi cinayət məcəlləsində müddəalar var. Mən hesab edirəm ki, bunu daha da kəskinləşdirməliyik. Ki, qeyri-qanuni yolla, istər mətbuat nümayəndəsi olsun, istər siyasi partiya olsun, istər qeyri-hökumət təşkilatı olsun, istər fərdi şəxslər olsun. Əgər mənbəyi məlum olmayan vəsait alırsa, bunun qarşısı dərhal alınmalıdır. Mənbə müəyyən olunmalıdır, çünki o mənbə Azərbaycan xalqının təhlükəsizliyinə istifadə olunacaqdır və Azərbaycanda hər hansı bir addımların atılmasına istifadə olunacaqdır. Heç kəsə, heç kəsə havadan pul vermir. Verdiyi pulun da sifarişi var arxasındadır. Ona görə də bu məsələlər, biz bu qanunvericiliyimizdə də digər qanunlara tətbiq olunması hesab edirəm ki, vacib amildir. Deputat Fazil Mustafayev isə bələdiyyələrin problemlərindən danışıb. O qeyd edim ki, bu qurumlar 24 ildir ki, fəaliyyət göstərir, amma elementar məsələləri həll edə bilmirlər. Millət vəkili bunu yerli özünü idarə etmə orqanlarının maliyyə imkanlarının olmaması ilə əlaqələndirib. Hansı bələdiyyənin sosial müəssisəsi var? Hansı bələdiyyənin möhrü olan sənədə müvafiq mülkiyyət sənədi verilir? Hansı bələdiyyənin idman kompleksi və ya idman komandası var? Futbol, voleybol, basketbol, handbol, hansısa olsun, xarici ölkələrdə olduğu kimi. Hansı bələdiyyənin peşə məktəbi var? Hansısa bir universiteti var, məktəbi var? Və bu sualların heç birinin əslində cavabı yoxdur. Heç bir bələdiyyənin belə bir infrastrukturu mövcud deyil. Və 24 ildə Azərbaycanda bələdiyyə var. Biz hələ bunu elementar məsələləri həll etmək imkanına sahib olmamışıq. İndi burada çünki qanunda da nəzərdə tutulub ki, bələdiyyələrin yaratdığı məktəblərdə. Qanunda biz nəzərdə tutmuşuq, amma heç bir bələdiyyənin konkret məktəbi yoxdur. Yəni, çünki bələdiyyənin pulu yoxdur. Məncə ona görə bu baxımdan biz qanunvericiliyə əhali meyarı ilə deyil, bələdiyyənin büdcəsində olan vəsait meyarı ilə yanaşmalıyıq. Yəni, əhali sahib prinsipi ilə bələdiyyəni ayırsan da, birləşdirsən də, o fəaliyyət göstərmə imkanına sahib olmayacaqdır. Yaxşı olar ki, biz bu meyarı fərqli bir formada dəyişək və stimullaşdıraq ki, bələdiyyə öz büdcəsində vəsait əldə edə bilsin. Müxtəlif çalışmalardan, layihələrdən, sosial hansısa bir təşəbbüslərdən bunu əldə edə bilsin. İndi bu çətin olacaq bizim şərtlərdə, amma bunu etməyə məcburuq, çünki bu özünü idarə etməni əvvəl-axır biz hansısa formada canlandırmalıyıq. Məsələn, büdcəsində 1 milyon manatdan az vəsait olan şəhər bələdiyyələri, 500 min manatdan az olan, bu vəsait fərqli də olan nisbidir, vəsait olan kənd rayon bələdiyyələrinin ümumiyyətlə fəaliyyət göstərməsi məqsədə uyğun sayılmasın. Yəni, büdcəsində vəsait yoxdursa bu kənddə hansı layihəni həyata keçirə biləcəkdir? Daş olunmayacaq. Çünki yeni qaydalarda taksi üçün istifadə olunan avtomobilin istismar müddəti 15 il və ya 15 ildən az olmalıdır. Bu tələbə uyğun Priuslar isə Azərbaycanda kifayət qədərdir. Dünəndən xəbəri işlənilər Prius bazarına başvurmaqdadır. Bu markadan olan avtomobillərin satış elanları da artıb. Taksilərlə bağlı yeni qaydalar təsdiq olundu. Beləcə, bir neçə il əvvəl Azərbaycan bazarına girib, paytaxt yollarında sürətlə çoxalan Priuslar elə eyni sürətlə də elan saytlarında satışa çıxarılmağa başlanıldı. İstismar müddəti 8 ildən çox olan bu avtomobillərin sahibləri taksi kimi fəaliyyətlərini davam etdirmək üçün avtomobillərin qiymətini kəskin şəkildə endirdilər. Taksi fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı məlum qərarlardan sonra bəzi avtomobillər artıq istismara yararsız hesab olunur, yəni taksi kimi istismara yararsız hesab olunur. Bunların da ən başlıcası Toyota Priuslardır, hansı ki, kütləvi şəkildə taksiyə görə onu ölkəyə gətirdilər. Ona görə indi taksi şirkətləri və yaxud da fərdi sahibkarlar, hansı ki, 20-si, 50-si əlində var bu maşınların, ili 2009-dan aşağıdırsa, yəni taksiyə yaramır, artıq onu satmaq məcburiyyətindədir. Artıq biz dünəndən də görürük ki,
sosial şəbəkələrdə, bu alqı-satqı saytlarında çoxlu şəkildə satışa qoyulan maşınlar var. Taksi fəaliyyəti göstərən hüquqi və fiziki şəxslərin bu tələblər izah edilir. İcazələrin alınmasının qaydaları, proseduru izah edilir və daşıyıcılar tərəfindən kifayət qədər daşıyıcılar məlumatlıdır bu prosesdən. Ötən dövr ərzində 14 mindən çox sürücü peşəkarlıq səriştəsinə dair təlim keçmişdir. Bu baxımdan artıq müvafiq qaydaları bilən və bu sahədə peşəkarcasına davamlı fəaliyyət göstərən şəxslər istər avtonəqliyyat vasitələrini, istər sürücüləri həmin tələblərə uyğunlaşdırırlar. Burada hər hansı bir çətinlik yoxdur. Avtonəqliyyat vasitələrinin qoyulan tələb isə burada dövlət tərəfindən sektorda hazırda fəaliyyət göstərən şəxslərin ciddi çətinliklə qarşılaşmaması məqsədi ilə 1 iyul tarixinə dək, istehsal tarixindən 15 ilə dək ötən avtonəqliyyat vasitələrinə də imkan yaradılmışdır ki, hüquqi və fiziki şəxslər müraciət edərək həmin avtonəqliyyat vasitələrinə də buraxılış kartı ala bilsinlər. Ancaq 1 iyul tarixindən sonra isə istehsal tarixindən 8 ilə dək ötən avtonəqliyyat vasitələrinə müraciət edərək buraxılış kartlarının alınması mümkün olacaqdır. İstehsal tarixindən 15 ilə dək ötən avtonəqliyyat vasitələrinin sahibləri 1 iyul tarixinə dək müraciət edərək rəngindən asılı olmayaraq buraxılış kartını ala bilərlər. Yəni, avtomobilin rəngindən və markasından asılı olmayaraq, əgər istehsal müddəti 15 ildən çox deyilsə, həmin şəxslər yenə də taksi sürücüsü olmaq üçün müraciət edə bilərlər. Yeni qaydalara gəlincə isə, yeni qaydalar iyulun 1-dən sonra taksi fəaliyyəti göstərmək istəyən şəxslərə tətbiq olunacaq. Yəni, həmin tarixdən etibarən taksi sürücüsü kimi fəaliyyət göstərmək üçün qeydiyyatdan keçən şəxslər bu tələblərə cavab verməlidirlər. Onların avtomobilləri ağ və ya qırmızı rəng olmalı, avtomobilin istismar müddəti 8 il və ya 8 ildən az olmalı, avtomobil Avro 5 ekoloji standartlara cavab verməlidir. Taksi fəaliyyəti ilə məşğul olanların bir sözdə işi çətinləşir. Əslində, qarşıya qoyulan tələblər bu xidmətdən istifadə edənlərin də xeyrinədir. Məsələn, anlaşılmaz durumların araşdırılması üçün 24 saat müşahidə aparacaq video kameraların quraşdırılması. Görürsən, taksi sürücüləri bununla razılaşıb əməl edəcəklərmi? Taksilərlə bağlı qoyulan yeni tələblərə əsasən, nəqliyyat vasitələri bütün salonu əhatə edən və qeydə aldığı məlumatları ən azı 15 gün saxlaya bilən yaddaş qurğusuna malik video kameralarla təchiz edilməlidir. Bu qərar isə vətəndaşlar tərəfindən bir mənalı qarşılanmır. Razı deyiləm, çünki istəməzdim ki, mənim yaxınlarımın videosu olsun ki, sonra kim deyə bilər ki, o taksi sürücüsü onu, o videosunu paylaşmaz. Çox yaxşı fikirdir, mən dəstəkləyirəm. Kamera filan, səs də düşsə yaxşı olar. Çünki günahlandırırlar çox vaxtı taksiləri ki, belə, amma o olsa yaxşıdır. Bu, o deməkdir ki, sənin şəxsi həyatı var, daxil olurlar kənardan, düzdür, o necə olar? O, vəbşi düzgündür, niyə kamera çəkməlidir? Bilirsiniz, taksi minik avtomobili ilə sərnişindaşma fəaliyyəti ictimai nəqliyyat növüdür. Avtobusda hərəkət edərkən avtobusun içərisi video qeydiyyata aparılırsa və yaxud metroda və yaxud digər bir nümunə çəkərik mağaza daxilində. Burada əsas məqsəd əlbəttə ki, sərnişinlərin əsas etibarilə və hüquq və hüquqlarının təmin olunmasıdır. Və qeyd edim ki, bunun təkcə sərnişinlərin deyil, eyni zamanda bəzi hallarda, mübahisəli məqamlarda sürücülərin də haqlı olduğu məqamlar olur ki, həmin məqamların da müəyyən edilməsi, sürücülərin də hüquqlarının qorunması baxımından o video qeydiyyatların aparılması zəruridir. Əgər gələcəkdə şəxslərin hər hansı bir taksi sürücüsü tərəfindən fərdi məlumatlarının onun razılığı olmadan paylaşılması halı olarsa da, əlbəttə, mövcud normativ hüquq aktların tələbləri çərçivəsində hüquq mühafizə orqanlarına müraciət edə bilər, həmin şəxslərin barəsində qanunvericiliyə uyğun tədbirlər görüləcəkdir. Qeyd edək ki, taksilərlə bağlı yeni qaydalar iyulun 1-dən etibarən qüvvəyə minəcək. Ağ və qırmızı qısa müddət sonra şəhərdə taksiləri bu rənglərdə görəcək. Bəs sizin avtomobiliniz qara rəngdədirsə necə? İyulun 1-dən yenidən rəngə boyamaq lazım olacaq, yoxsa Yerüstü Nəqliyyat Agentliyinin rəsmisindən bu məsələyə aydınlıq gətirilib? 1 iyul tarixindən eyni zamanda qüvvəyə minən tələblərdən biridir. Taksi minik avtomobillərinin rəngi ilə bağlıdır. Belə ki, taksi minik avtomobillərinin rəngi ağ və ya qırmızı olmalıdır.
Burada isə bir məqamı vurğulamaq istərdim. Bu tələbdə ölkəyə 1 iyul tarixindən sonra ithal olunan və ya ölkədə yeni istehsal olunan avtonəqliyyat vasitələrinə şamil edilir. Nümunə üçün desək, 1 iyul tarixindən sonra sizin istehsal tarixindən 5 il, 6 il ötmüş nəqliyyat vasitənizlə taksi fəaliyyət göstərmək istəyirsinizsə və bu öncədən ölkədə idisə, həmin avtonəqliyyat vasitəsinin rəngindən asılı olmayaraq da siz qeydiyyatdan keçərək buraxılış kartalara fəaliyyət göstərə bilərsiniz. Rəng dəyişməyə ehtiyac yoxdur, il tələbinə əməl etmək lazımdır. Nümunə üçün deyək, avqust ayında müraciət edərək daha öncəki 2 il bundan qabaq alınmış bir avtonəqliyyat vasitəsinə buraxılış kartı almaq niyyəti olan sahibkar hər hansı bir rəng dəyişməyə ehtiyacı yoxdur. Çünki o avtonəqliyyat vasitəsi daha öncəki tarixdən ölkəyə idxal olunubdur. Onun rəngi qara da ola bilər, ağ da ola bilər, başqa bir rəng də ola bilər. Digər tələblərə, şərtlərə əməl etməklə müraciət edərək həmin avtonəqliyyat vasitəsinə buraxılış kartı ala bilər. Ağ və qırmızı rəngdə taksilərlə yanaşı sərnişin daşınmada narıncı rəngə də rast gələcək. Bakıda xəttə yeni elektrikli avtobuslar buraxılır. Martın 29-undan etibarən paytaxtın müxtəlif istiqamətlərində mərhələli şəkildə elektrikli avtobusların fəaliyyəti nəzərdə tutulub. İlk belə avtobus bugün, yəni martın 29-u 5 nömrəli marşrut xətti üzrə artıq fəaliyyətə başlayıb. Avtobusun içərisində 34 nəfərin əyləşməsi üçün yerlər nəzərdə tutulub və mövcuddur. Eyni zamanda yaşlı və hamilə şəxslərin əyləşməsi üçün xüsusi yerlər mövcuddur. Bakının marşrut xəttinə daha bir elektrik mühərrikli avtobus buraxılmışdır. Elektrik avtobusu Bakubasın istismarında olan 5 nömrəli marşrut xəttində hərəkət edir. Uzunluğu 24,4 km olan marşrut xətti 20-ci sahə Nərmanov istiqamətində fəaliyyət göstərir. Məlumat üçün bildirim ki, dünyanın aparıcı elektrik mühərrikli avtobuslar istehsalçısı olan Çinin Zhongtong Bus şirkətindən test məqsədi ilə alınan elektrik avtobusu 12 metrlikdir. 34 sərnişin oturacağına malik avtobusun ümumi sərnişin tutumu 80 nəfərdir. Bateriya gücü 373 kilovat saat olan avtobus tam enerji dolumunda 250 kilometr məsafə qət edə bilir. Nəqliyyat vasitəsi müasir sərnişin daşıma tələblərinə tam cavab verir. Çoxsu paltar tikdirməyə həvəsli deyil, hazır məhsula üstünlük verir. Bunu vaxt etkisi kimi dəyərləndirirlər. Amma dərzi əlindən çıxan məhsulun da özəlliyi var. Təəssüf ki, bu sənəti davam etdirənlər azalmaqdadır. Paltar tikdirmək yoxsa icarəyə götürmək? İcarəyə götürmək. Səbəbini öyrənə bilərik? Səbəbi odur ki, uzun illər, uzun zaman bundan əvvəl paltar tikdirən biri olaraq daha baha başa gəlir, zaman itkisidir və xanımlar olaraq biz həmin paltarı sadəcə bir dəfə geyinirik. Ona görə icarəyə götürmək daha sərfəlidir, nəinki tikdirmək. Axırıncı dəfə nə vaxt paltar tikdirmisiniz? Paltar çox tikdirmirəm. Paltar tikdirmək gəl çox vaxt aparır deyə daha çox icarəyə götürmək istəyirəm. Əvvəlki illərdə icarəyə geyim verilən mağazaların sayı az idi. Ona görə də xanımlar istədikləri növ geyimləri tikdirmək üçün dərzlərə üst tuturdular. Bugün isə vəziyyət fərqlidir. Demək olar ki, şəhərdə 5 mağazadan ikisi ateliyədir. Bəs bu vəziyyət dərzilik peşəsinə necə təsir edir? Əvvəl daha çox idi tələbat, indi azalıb. Çünki indi kirayə paltarlar da çoxalıb, dərzlər çoxalıb. Ona görə də tələbat biraz azalıbdır. Amma işi olanı, ustası olanın həmişə işi olur. Əvvəllər daha çox, dərzilik daha çox üstünlüydü. Elə bir hər bir toyu olan insanda, nişan qoyulan insana da hər bir şeyini dərzidən keçirdi. Ki, məsələn, onun xonça bağlamalarını belə dərzilərdə tikdirir, parçalar qoyulardı. Amma indi elə deyil. Əvvəllər qiymətli hədiyə hesab edilən parça özəl günü olan xanımlara hədiyə edilirdi. Eləcə də qədim ənənələrimizdən olan parça biçdi mərasiminə hazırlananlar aylarla dərzilərdə geyimlər sifariş edirdi.
İndi bu ənənələr ya tamamilə yox olub, ya da yenisindən əvəzlənib. Dərzilik peşəsinə müraciət azalsa da unudulmur. Bugün isə tələb təklifdən asılıdır. Yəqin müşahidə etmişsiniz, Bakı toza, dumana bürünüb. Hidrometeoroloqların məlumatına görə martın 31-nə dək bəzi hallarda yenə göz gözü görməyəcək. Avtomatik istansiyalardan əldə olan məlumat əsasən, bugün günün ikinci yarısından başlayaraq Bakıda və Abşeron yarımadasında tozlu hava şəraiti müşahidə olunur. Hazırda havada tozun miqdarı normadan 1,2 dəfə artıqdır. Peyk görüntülərinə əsasən tozlu hava şəraitinə səbəb cənub istiqaməti küləklər vasitəsilə ölkə ərazisinə Xəzər dənizi üzərindən daxil olan toz dumanıdır. Tozlu hava şəraitinin yaxın 2 gün ərzində davam edəcəyi gözlənilir. Bizi sosial şəbəkə hesablarımızda da izləməkdə davam edirsiniz. Sizi maraqlandıran, narahat edən suallarla bağlı qaynar xəttimizə də zəng edə bilərsiniz. Eyni zamanda ekranda gördüyünüz frekansları yığmaqla Azerspace PQ üzərindən bizi həm Avropada, həm də Asiyada izləmək mümkündür. Kabel yayımına gəldiyidə isə Aztelekom və Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivdə 2-ci, KTV-də Anal yayımda 12-ci, Rəqəmsal yayımda 22-ci, Ailə TV-də IP yayımda 8-ci, Rəqəmsal yayımda 17-ci, Anal yayımda isə 31-ci kanalda Baku TV-yə baxa bilərsiniz. ATV Plus-da da Baku TV-ni axtarış verib, kanalınızı tapıb, izləmək imkanınız var. Özünüzə yaxşı baxın, salamat qalın. Vaxtınız xeyir, mən Sahibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm Bakıda və Abşeron yarımadasında. Havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir, ara bir güclənən cənub-qərb küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, gecə və səhər ara bir duman müşahidə olunacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 16-21 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava olsa da, axşama doğru bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir. Ara bir güclənən qərb küləyi əsəcək, havanın temperaturu gecə 2-7, gündüz 10-15 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da əsasən yağmursuz hava olacaq, lakin axşama doğru bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir, duman olacaq, ara bir güclənən qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 16-21 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında axşama doğru bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Ara bir güclənən qərb küləyi əsəcək, havanın temperaturu gecə 4-9, gündüz 20-25 dərəcə isti olacaq. Cənub bölgəmizdə hava ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Şimal-şərq küləyi əsəcək, havanın temperaturu gecə 5-8, gündüz 15-20 dərəcə isti olacaq. Şimal bölgəsində bəzi yerlərdə ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 3-8, gündüz 16-21 dərəcə isti olacaq. Qərbi Azərbaycanda havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz hava olacaq, mülayim cənub qərb küləyi əsəcək. Havanın temperaturu gecə 8-9, gündüz 15-19 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın. Öncə bir xəyal qurduq və buna inandıq. Bizə inanan dostlar da oldu. Xəbərin ardınca hər yerə getdik. Bizimlə irəliləyən komandamız hər an göz üstümüzdə olan tamaşaçımızın xeyir duasını aldı. Xəbəri, hadisəni, qələbəni yaşadıq. Böyüdük. İndi 1 milyonuq. Bu hələ başlanğıcdır.
Verilişdə cinayət törədən qadınlardan danışıb, qadın cinayətlərinin səbəbini araşdıracağıq. Mövzunun aktuallığı qadınların daha çox cinayət əməlləri törətmələri ilə bağlıdır. Axı bu qadınların ailə qurmaq, ana olmaq, evin ocağını qorumaq kimi əsas vəzifələri var. Qəhrəmanlarım damdakılardır. Günay Nuriyeva, 32 yaş. Narkotikların qanunsuz saxlanması, satışı və istifadəsinə görə 7 il müddətinə azadlıqdan məhrum edilib. Məhkum Günay Nuriyeva. 32 yaşım var. 32 yaşım var. Naxçıvanda doğulmuşam, Şahbuz rayonunda. Cəza almışam, narkotiklə tutulmuşam. 7 il cəza almışam. 2-3 ayını? Gedibdi, qalır 4 il, 9 ay. Günə gün sayıram. Gəl həqiqəti deyək ki, sən ilk öncə narkotika başlamamışdan qabaq, bəli, səni bu yola sürükləyən elə özünün rəfiqələrin olub, düzdür? Bəli. Qadının düşməni qadındır. Bir yerdə qadın, cinayət də ola bilər kişidir. Amma belə real həyatda qadının düşməni qadındır. Hansısa bir kişi qıza demir də, get, çox üzr istəyirəm, get pis yola düş. Amma qadın qadına tez rahatçılıqla deyir onu. Yaxınlarım, tanışlarım. Yəni, mən bilmirdim narkotiklə tutularam. Heç yatam yuxuma da girməz ki, mən narkotiklə hansısa tutularam. Elə bilirdim, kimsə də tutulsa, mən tutulmaram. Çünki güclü eləmirdim. Böyük, elə də narkotika yəni meyilli olmamışdım. Mən elə bilirdim, bir dəfə ilə, iki dəfə ilə, heç olmaz mənə. Kim nə biləcəyi? Günü bugün amatör mü deyəm? Bəs eşitməmişdin ki, həmişə deyirlər ki, narkotik bir bağlılıqdır. Yoxsa çox inandım ki... Mən elə bilirdim, bağlanmaram. Mən elə bilirdim, çəkməsəm də olar, qala bilərəm. Gün olubdur ki, mən bir də baxmışam ki, 6 gündür yatmıram. Halbuki təzə-təzə çəkəndə 2 gün.